Buyurun, özünüzü təqdim edin, ünvanınız. Rəsulov İlham Zinharoğlu, İsmail rayonunun Diyalı kəndində yaşayıram. Probleminizi deyin. Mənim problemim odur ki, mənim uzun müddət atamın, anamın, nənəmin torpağı olan Diyalı kəndində. 50 ildən yuxarı bizim abad elətdiyimiz torpağı qonşumuz Abdurrahmanov Nizaməddin Nizamoğlu. Bələdiyyənin sədri Cahangir Surxayev, bələdiyyənin sədri. Əlbir olub, Surxayev Cahangir satıb ona, mənim torpağım burada olmuyor mu? Halbuki o torpaq əvvəl kim abad edibsə ona təklif olunmalıydı. Bəli. Təklif olunmalı. Mənə heç bir müraciət olunmadan abad elədiyim yeri götürüb satıb Nizaməddinə. Siz o torpağı neçə müddət istifadə edirsiniz? 50 ildən yuxarıdır. Bu 80-ci illərdə sel gəldi, hamının yadındadır, Diyarlı sakinlərin hamısı. Sel bastı oranı, bütün daş idi, 2 metr hündürlükdə daş idi ora. Oranı mən bulduzur gətirdim, təmizlətdim. Təmizlətdim oranı, sonra qonşumuz Musa dayı var idi, onun traktor var idi. Ona köməkliyinə, o da təmizlədi, ondan sonra traktor təmizləyən nə olar? Əlimizlə, bax, nənəm oranı lomla, lapatka ilə, külüklə təmizlədi, sonra rəhmətə gedəndən sonra anam təmizlədi, sonra ailə üzvlərim, mənim yoldaşım, uşaqlarım təmizlədi oranı yararı hala salandan sonra bələdiyyə götürüb oranı satıb qonşumuza. Bu nə dərəcədə düzdür? Neçə sot torpaqdır? 12 sot torpaqdır. 6 sotun sənətləşdirib qeyri-qanunlu yolla özlə. Onun sənəti saxtadır. Halbuki bələdiyyənin 900-ü var. 900-ü var bələdiyyənin. Bəli. İkisi imtina eləyib, çıxıb oradan. Üçü də ki, ölkə xaricindədir. Biri Şamaxıdadır, əstağfirullah. Biri Şamaxıdadır, müəlləmdir. İştirak eləmir, iclas olmuyor vaxt, iclas keçirilmir. Biri Rusiyadadır, biri də ki, Gürcistanda. Gürcistanda. Bunların yerinə saxta qol çəkib, özləri saxtalaşdırıb, mənim torpağımı əldə eləyiblər. Maddi maraqlarına görə. Həmən şəxslər həmin bu torpağın verilməməsindən qabaq, yəni tərk ediblər də Azərbaycan xaricə. Ondan qabaq tərk ediblər, dekabr ayında sənədləşdiriblər. O da onların pasportu var, müəllim. Örgənə bilərsiniz, o sizin hüququzdur da, örgənə bilərsiniz. Onların çıxışı da var kömrükdə, girişi də var kömrükdə. Ölkədən yəni çıxışı. Bəli, onların pasportunu alıb baxa bilərsiniz. Nə vaxt giriblər, heç biri indi də gəlməyib. Biri gəlib, biri Rusiyadadır, indi də. Götürə bilərsiniz. Onların, bax, sorularını yoxlaya bilərsiniz, o sizin hüququzdur. Nə vaxt çıxıblar ölkədən, nə vaxt gəliblər ölkəyə, nə vaxt iclas keçirilib Diyarlı kəndə, bələdiyyə iclas vaxt şey olmayıb. Özləri qərar veriblər, mənim torpağımı götürüb qıraq adama satıblar. Bu sənəti gənə qoyduq qırağa deyirəm, məllim. Oranı mən 50 ildə əziyyət çəkmişəm. Ora daş, lax şəklində qalsaydı, oranı bələdiyyə sata bilərdi. Ora kim yaxın buradaydı, heç kim. Mən oranı abad eləyəndən sonra, yanı səpərləyəndən sonra, istifadə eləyəndən sonra, ora gəlişi bələdiyyə mənim yeri. Heç mən oranı abad eləyəndə bələdiyyənin sədri sanadan olmamışdı. 50 ildən yuxarıda biz istifadə edirik. Nənəm, anam, hamımız, ailə üzvlərimiz oranı lomla, lapaçı ilə yararlı hala gətirəndən sonra buranı götürüb bələdiyyənin sədri satıb başqasına. Əkin biçin edirdiniz orada, nəsə əkin. Gözdür belə də, əkin biçin, orada daşdır. Orada heç də əmələ gəlmir da, daşın içindən müəllim nə olur da. Bir az xiyardan, pomidordan beləsini əkib istifadə edirdik. Bir də ki, heyvanlar üçün olur, mən kətdə yaşayırdım da, indi də yayla orada yaşayırım. Otun biçirdim oranı. Mənə heç bir qonşumuz demirdi ki, eləm, ora sənim deyil. Və torpağın satılan vaxtı bəli. Siz ərazidə olmamısınız? Mən olmamışam. Mən özünüz bilirsiniz ki, Respublikada vəziyyət nə əlaqədər, mən İsmaildən müraciət eləmişəm ki, mənim iş olmadı. Dedim ki, yaşlaşmışam da müəllim, 64-dən çoxdur yaşım bu şey mənim. Çıxım yetim Fəhləliyə, Bakı şəhərinə. Yoldaşım da onkoloji xəstədir, yenə də sənədləri var, onu da görsədə bilərəm. Onunla məşğulam. Orada elə Fəhləliyə əldə elədiyim bir iynə dərmana verirdim. İynə dərmana. Bax, sənədləri buzdur, xəstəlik kağıdı, bu hündürə. Həmin vaxtda da bunlar fürsətdən istifadə eləyib. Mən evdə olmadığıma görə Cahangir satıb bu da alıb. Bu hansı əsasa uyğundur? Əslində bələdiyyə zəbtdə olan torpağı birinci onu istifadə edən şəxsə təklif eləməlidir, ona vaxt verməlidir. Hə. Əgər o ondan imtina edirsə, imtina ərizəsi yazmalıdır. Sizə bu haqda nəsə olub, müraciət olun? Yox, heç bir mənə müraciət olunmayıb. Hətta bir dəfə qonşumuzda hüzur var idi. Mən eşitmişdim ki, Cahangir Surxayev, bələdiyyənin sədri, oranı ölçüb.
mənə xəbər verdilər bunu. Mən də oradan çıxanda çağırdım Cahangirə, dedim ki, Cahangir, eşitmişəm buranın beləntisini eləmək istəyirsən, eləmə. Bax, ora rəhmətli qardaşımın yeridir. Qardaşım həyatda yoxdur indi, amma uşağı var da. Bəlkə onun üçün bir daxmadan, evdən zadan teklikdə orada. Nizamədin 50 yerdə torpaq var, mənim nəyimə lazımdır. Amma bizim yoxdur. Elə bir oradır. Onun da ki, dedim Cahangir, bax, həmin pılı dövlət rüsumu nədir, mən ödəyəcəm, oranı özüm götürəcəm uşaq üçün. Yəni demişsiz ki, mən rəsmiləşdirəcəm. Hələ zəng eləmişəm müəllim, zəng eləmişəm. Onunla belə baxmayıb, götürüb satıb onu. Bu hansı hüquq, hansı dərədir, hansı insanlığa sığır bu. Bu düzgündürmü? Siz bax, heç məni qoyun qırağa. Özünüz bir hüquqi qiymət verin də bu saxtakarlığa, bu düzgündür. Bu saxta qol çəkdilər, bu qoyduq qırağa. Saxta çarığa yol verdilər, bələdiyyənin üzvləri burada olmuyor, onun yerinə qol çəkib mənim torpağımı satdılar. Bunu qoyduq qırağa. Axı bu insanlıq, bax, insanlıq 50 ilə yuxarıda, gəlin, bax, müəllim sizə deyirəm, İsmail Rayın nümayəndini, hüquq mühafizə orqanlarına deyirəm, gəlsinlər, yoxlasınlar, baxsınlar, qorşulardan soruşsunlar. Ora kimə məxsus idi, ora kimin torpağıdır, müəllim, bax, gəlsinlər, baxsınlar da. Bax, islahat dövründə 96-cı ildə sizə torpaq, bax, niyə vermədilər əlavə? Bizə torpaq vermişlər, müəllim. Mənim yoldaşım bir uzun illərdir onkoloji xəstəlikdən əziyyət çəkir. Mən satdım oranı, pulum olmadı. Da iş, 90-cı illərdə özünüz əziyyət bilir, iş ardı idi. Satdım, apardım, yenə məalizə elətdirdim, bax, sözün açıq. Məalizə elətdirdim. İndi mənim torpağımdadım, heç şeyim yox. Çünki sənəddə göstərilir ki, həmən o əraziyə görə pay torpağınızda çıxılıbdır, yəni o hətta. Və bu gündə onu siz istifadə etdiyiniz halda sizə heç bir imtina ərizəniz yoxdur da yəqin ki torpaqdan. Yox, yoxdur. Evində olmamazdan istifadə edib torpağı digər şəxsə satıblar. Haralara müraciət etmişsiniz? Mən İsmail rayon icra hakimiyyətinə bir dəfə rəsmi müraciət eləmişəm. Bu da əlimdə sənəti, bunu da bir müxadın oydu, göndərəcəm ona. Bəli. Cənab İsmail rayon icra hakimiyyətinə göndərəcəm. Prokurorluğa da göndərmişəm, bax, əlimdədir sənə, ondan da mənə imtina ərizəsi gəlib, baxılmayıb, səhti keçib üstündən, hansı dedər, niyə, o da mən bilmərəm onu. Yəqin Cahangir Surxayev onlara da nəsə, özünə sərf eləyən formada məlumat verə bilib. Ola bilər də, ola bilsin, onlar da aldadıb da belə çıxır. Əslində, İsmail rayon rəhbərliyi, hüquq mühafizə orqanları obyektiv fəaliyyət göstərir, biz buna şübhə etmirik, ancaq ola bilsin, indi bələdiyyə sədri onlara hansısa, belə deyək, özünə yəni sərf eləyən formada məlumat verib, hər halda sizin fikrinizə uyğun olaraq bildirirəm. Ancaq siz çox tutarlı orada dəlillər qoyursunuz ki, həqiqətən bu şəxslər, bələdiyyə üzvləri biri müəllim işləməklə Şamaxıda yaşayır, digər ikisi imtina edib və iki nəfərdir, biri Gürcüstan, biri Rusiyada yaşayır. Və iclas protokolu da həmən dönəmə təsadüf edir və o imzaları iddia edirsiniz ki, bələdiyyə sədri özü imza atıb, saxtalaşdırıb. Bunun üçün Ədliyyə Nazirliyinin bələdiyyələrə nəzarət üzrə Göyçə regional idarəsi var. Orada bunu araşdıra bilər. Orada məlumat gəlib. Onlar araşdırıb müəllim. Araşdırıb yenə Cahangir dediyin deyiblər onlar. Hansı, niyə orasında məlumat? Deməli, səhvi araşdırma gedib də rəsmi. Əgər biz də bax, burada müraciət edirik kanalımız adından. Cənab Prezident dəfələrlə qeyd edir ki, vətəndaşları incitməyin. Vətəndaşların müraciətlərinə lazım qaydada baxılsın. Bax, araşdırmadan İcra hakimiyyətindən məktub gəlir vətəndaşa ki, bələdiyyə haqlıdır. Prokurorluqdan məktub gəlir ki, bələdiyyə haqlıdır. Hansı ki, həmən qurumlar heç bir araşdırma aparmırlar. Bir gəlin araşdırma aparın, bəlkə bələdiyyə yalan danışır. Bir kəs sizi aldadır. Yenə də qərarınızı verərsən, nəyə tələsib belə qərar verirsiniz? Axı, yekunda vətəndaşın problemi həll olunmayanda vətəndaş narazı düşür dövlətdən, dövlət başçısından. Fikirləşir ki, yəqin bunlar eşitmirlər də. Nə qədər olar, bax, belə öz başınalıq, nə qədər olar belə insanları incitmək? Bəli, müəllim, bax, mən Respublikasının başçısından Cənab İlham Əliyevdən xahiş edirəm. İsmail rayonun icra hakimiyyətindən xahiş edirəm. İsmail rayonun prokurorundan xahiş edirəm. Bu işi araşdırsınlar, hüquq qiymət versinlər. Bizim yiyəmiz olardı. Mən, haradasa bir Cənab Prezidentin sərəncamı var. Haradasa bir saxtakarlıq olanda mənə siqnal versinlər. Mən buradan müraciət edirəm, xahiş edirəm artıq dərəcədən. Mən bu işimə hüquqi qiymət versinlər, araşdırıb. Yəni siz ədalət tapa bilmədiyinizə görə, hüquqlarınızı bərpa edə bilmədiyinizə görə mətbuata çıxdınız, elə mi? Bəli, bəli. Bəlkə sizə kimsə təzyiq edib, hansısa formada ki, gedin mətbuata çıxın. Yoxsa təzyiq olunub, yoxsa öz istəyinizlə çıxdınız? Öz istəyimlə. Mən yazıb, şikayət ərizələri yazdığım,
yerim tutmadığına görə mən məcbur oldum ki, gəlim işıqlandırım bunu. Aydındır, təşəkkür edirik. Hörmətli izləyicilər, yayımı bəyənib paylaşın, kanalımıza abunə olun. Biz də aidiyyatı qurumlarına xahiş edirik ki, bu özbaşınalıq aradan qaldırılsın. Vətəndaşın şikayəti yerindəcə araşdırılsın. Çox ciddi dəlillər qoyub vətəndaş. Bu şəxslərin həqiqətən ölkədə olub-olmamağı araşdırılsın. Bələdiyyənin protokolları araşdırılsın. Əgər saxtakarlığa yol veribsə, həqiqətən tədbir görülsün. Qanuna müvafiq formada. Ümumiyyətlə, bu səthi yanaşmalara, səthi yoxlamalara, səthi üzdən keçmələrə, bütün hallarda ölkə üzrə bugün elə bir vəziyyət yaranıb ki, ancaq məmurlar haqlıdır, vətəndaşla haqdır. Vətəndaş, belə deyək, şikayətçilər, günahkar şikayətçilər olur. Hansı ki, hüququ pozulan da şikayətçi, axırda dövlət qurumlarında işləyən məmurların mövqeyi bir mənalı şəkildə müdafiə olunur. Bu, düzgün deyil, bu, ədalətli cəmiyyətə yarayan bir fikir deyil, yarayan bir arqument deyil. İnsanların şikayəti araşdırılmalıdır. Təhqiqat var, araşdırma var, bunlar getməlidir. Və biz bu məsələni diqqətimizdə saxlayırıq. Bununla bugünkü yayımımızı sonlandırırsaq da bu problemin aradan qalxanacağına dair biz də vətəndaşla birgə fəaliyyət göstərəcəyik. Lazım olsa məhkəmə qurumlarına və dövlətin digər qurumlarına müraciət edəcəyik. Əlavələriniz var mı? Müəllim, yenə təşəkkür edirəm sizə. Mən dövlətimizə inanıram. İnanıram ki, bu işə hüquq qiymət veriləcək. Həmin o saxtakarı aradan qalxacaq. Torpağım özümüzə qayıdacaq. Bu sənəd sübutu deyək ki, qoyduq bir kənara, amma haradasa bir insanlıq var da. Bizim bax qoşlarımız, kəndimizin tən yarısı sübut eləyə bilərlər ki, ora bizim neçə illər, 60 il bizim istifadəmizdə olub. Biz oranı çay daşlaqlarından təmizləmişik, yararı hala gətirmişik. Bu yararı hal olmamışdan qabağa ya oranı Abdurrahmanov Nizaməddin Nizamoğlu ya alanda öyle idi, ya da Cahangir bələdiyyənin sədri oranı satan öyle, ora kimə lazım idi. İndi biz oranı yer şəkilinə salmışıq, indi oranı satıblar. O düzgün deyil, sənədsiz deyirəm, sənədi qoydu qırağa. O hansı insanlığa sığır, məllim. Özünüz gəlin, istəyirsiniz çəkiliş aparın, istəyirsiniz bax qonşulardan soruşun. Ondan sonra hansı formada istəyirsinizsə, ora bizim olun, ömrü boyu. Ata-babalarımızı bölüblər, yarxolara düşüb, yarxolara. Hələ onlar oturduğu torpaq da, anam gəlin, pay torpağından da, oturduqları yer var, məllim. Daş, çay gəldi, bir yaq qeyd elədiyim kimi, çay gəldi, götürdü oranı, ağzıları hamısı sel apardı. Nə hündürə, 2 metrə çay idi ora, daş. Onlar yer tapa bilmədi, anam gəlir onlar. Bax, öyütdikləri yer, ora anam gəlin yeridir. Yer verici gəlin burada ev tikin. Və beləncində bir halda, axı anam onu atasın, əmmi, Nizam əmmi. Qucağında anası kimi əmmizdirib, böyüdüb, saxlayıb. İndi onun oğlu gəlsin, bizim həmin o arvadım, nənəmin, torpağın əlindən almağa heç bir qanuna, insanlığa sığmır, məllim. Yenə deyirəm, sənədləri qoyduq qırağa. Bəs insanlıq, bəs insanlıq. Bəlkə yalan deyirəm, sən məllim. Bax, sözlə deyim də mənə. Haradasa, bax, bu söz tapıb deyə bilmirəm, məllim. Valla, mən orada gedim, fəhləli eləyim, pıl qazanım. Fəhləli eləyim, pıl qazanım. Ki, yoldaşımın mavizəsinə, dolanmağımıza. Sən də gəl burada mənim torpağımıza. Elə özüm satıb dolanaram da. Da mən fəhləli nə eləyirdim, məllim? Bax, özü fikir veririm, buna bir hüquqi qiymət verim. Bax, bir insan kimi. Yenə deyirəm, sənəd sübutu qoydu qırağa. Cahangir olsa cinayət edir. Öz cinayətin, nətər deyim, istəyir ki, sübut eləsin. Amma yox, bələdiyyənin 900 var da, bir yaxud dediyim kimi. Bəli. İkisi yoxdur burada, ikisi imtina edib. Üçü də yoxdur. Nətər sübut olar yerinə? Hansı iclas keçirmişsiniz? Bu iclas keçirəndə bütün diyarlı bilir. Diyarlı nə boyda kənddir? Biri ölkədə olmayanda o zat bilir ki, filan kəs yoxdur kənddə. Mən yalan deyirəm ki, kömürlük xidməti var. Pasportlar var, sağırın, soruşun, onun pasportuna baxın, çıxmaq vaxtında, gəlmək vaxtında. Mənim bu torpağımı sənədləşdirilən vaxtında, baxın da, baxın görək nə vaxt onlar çıxıb və torpaq nə vaxt sənədləşdirilib və nə vaxt onlar qayıdıb. Görəksin, mən dediklərim hamısı haqlıyam, hamısı düb-bədüz deyirəm, məllim. Aydındır, biz bu məsələ ilə bağlı yəqin ki, sizlə biz də görüşəcəyik, canlı ifrə sizi dəvət edəcək, orada da bu məsələni müzakirə edəcəyik. Oldu, təşəkkür edirik. İnanırıq ki, sizin probleminiz tezliklə öz müsbət həllini tapacaq. Sağ olun. Sağ olun, müəllim. Mən də sizə təşəkkür edirəm. Sağ olun.